Payızə yetişən ən faydalı meyvələrdən biri də feyxuadır. Tərkibi yodla olduqca zəngindir. Amma feyxuanın faydalı xüsusiyyətləri bununla bitmir. Bu barədə bir qədər sonra. İndi isə 2 saniyənizi ayırıb kanalıma abunə olub videomu bəyənməyinizi və bildirişləri aktiv etməyinizi xahiş edirəm. Beləcə paylaşılan bütün faydalı və maraqlı məlumatlardan dərhal xəbərdar olacaqsınız. 1. Feyxuanın ləti liflərlə zəngin olduğu üçün bağırsaqların peristaltikasını artırır. Mədə şirəsi hasilini tənzimləyir. Qəbizliyə qarşı ideal meyvədir. Eləcə də yoğun və düz bağırsaq şişləri ilə mübarizə aparır. 1 fincan feyxuada 16 qram lif var. Bu da qarında köpmə, həzimsizliyi üçün faydalıdır. 2. Damarları rahatladır, boşaldır, təzyiqi normallaşdırır. Eləcə də feyxuada olan S, B6 vitamini ürəyin işi üçün vacibdir. Gün ərzində 1-2 ovuç feyxua yemək bu dozanı ödəyir. İnfarkt, ürəyin işəmi xəstəliklərinə qarşı təsirlidir. 3. Gündə cəmi 3 ədəd feyxua yemək kifayətdir ki, immun sisteminə infeksiyalarla mübarizədə dəstək verəsiniz. C vitamini ilə zəngin antioksidantdır. Antivirus və xərçəng əleyhinə təsiri ilə məşhurdur. 4. Feyxuanın tərkibində olan fol turşusu Alzheimer kimi xəstəliklərin qarşısını alır. Feyxua beyin qan dövranını yaxşılaşdırır, yaddaşı gücləndirir, neyron aktivliyini artırır. 5. Feyxuada olan fol turşusu dölün yaxşı inkişafı, beynin formalaşması üçün vacibdir. Hamilələrdə zob, anemiya problemləri zamanı da faydalıdır. Hemoqlobini qaldırır. 6. Feyxua toxumaların, bağların bərpasını sürətləndirir. Ona görə də qəzalar, travmalar, zədələr, yaralar, əməliyyatdan sonra bərpa üçün bol feyxua yemək lazımdır. 7. Orqan, toxumaları saf oksigenlə təmin edən bu meyvə sərbəst radikalları zərərsizləşdirir. Stresin izlərini silir, xərçəng hüceyrələrinin baş qaldırmasına imkan vermir. 8. Maska kimi istifadə olunduqda nəmləndirir, dəri iltihabını, qaşıntı, səpkini aradan qaldırır, dərini cavanlaşdırır, bərkidir. 9. Qalxanvari vəz xəstəlikləri yod çatışmazlığı zamanı faydalıdır. Bir vacib məqamı da diqqətə çatdırmaqda fayda var. Bəzən səhvən bütün zob xəstələri feyxuadan istifadə edir. Qalxanvari vəzinin fəaliyyətinin artması zamanı yodla zəngin qidaları çox yemək olmaz. Belə hörmətli izləyicilər, daha bir faydalı videonun sonuna gəldik. Növbəti videonun mövzusu nə olsun? Rəy dəstəklərinizi qeyd etməyi unutmayın.